Bayaqdan bu mənzərəyə baxaraq düşünürəm ki, bu gözəl mənzilin sahibi görəsən kim olacaq? Dəyərli izləyicilər, hazır 8% ipotekada yoxdur belə bir mənzil. 4 otaqlı mənzil axtarırsansa, videoya sona qədər bax. Hal-hazırda mənzilin eyvanından və möhtəşəm görüntünü sizlərə təqdim edirik. Şəhər istiqamətinə, Yasamal parkına, Sky Home yaşayış kompleksindəyik biz hal-hazırda və qanuni 4 otaqlı 124 kvadrat bir mənzilin daxilindəyik. Mənzilin qonaq otağında vitraj pəncərəmiz var. Hər iki istiqamətə baxışı olan vitraj pəncərə. Bütün otaqlarda, mənzilin bütün otaqlarında vitraj pəncərə mövcuddur. Dəyərli izləyicilər, mənzilin kredit şərtləri barəsində sonda məlumat verəcəm. İndi isə mənzilin planı ilə tanış olaq, ideal planlaması mövcuddur. Keçid alaq digər otaqlara. Geniş olan hol hissəmizdəyik hal-hazırda. Bura giriş qapımız və digər otaqların girişləri. Mətbəx hissəsinə keçid alaq. Mətbəximizin sahəsi də genişdir, gördüyünüz kimi. Eyni ilə vitraj pəncərə və görüntümüz eyni istiqamətədir. Və yataq otaqları. Birinci yataq otağımız, dəyərli izləyicilər, vitraj pəncərə. İkinci yataq otağımız nisbətən kiçik yataq otağıdır bu. Ancaq kiçik olmağına baxmayaraq daxilində özünə məxsus eyvanı var. Ümumilikdə iki eyvanımız mövcuddur. Ən əsası bu mənzildə yaşayış olmayıb. İndi isə üçüncü yataq otağını təqdim edirəm. Üçüncü yataq otağının da bir özəlliyi var. Bura daha genişdir və əlavə olaraq daxilində özünə məxsus hamam və sanitar qovşaq mövcuddur. Ümumi olan hamam sanitar qovşaq və çamaşırxana otağı. Gəlin möhtəşəm görüntülü qonaq otağımızda şərtləri sizlərə izah edim. Yerçəkən mənzilimizdə gördüyünüz kimi. Dəyərli izləyicilər, mənzil hazır 8% ipotekadadır. Bu nə deməkdir? Yəni hal-hazırda ipoteka 11-12%-dir. Sadəcə bu mənzilimiz çoxdan alındığı üçün 8% ipotekadadır. 294 min manat ev sahibinə çatan bir məbləğdir. 126 min manat isə banka borcu qalır. Yəni bu məbləği 7 il ərzində 1963 manat ödəməklə əldə edə bilərsiniz. Yəni aylıq sizə çox olacaqsa bunu artıra bilərsiniz. 10 il, 15 il, 18 il, 17, 18 ilə qədər də bu mənzilin ipoteka şərtlərini artırmaq, ilini artırmaq olar. Dəyərli izləyicilər, bu gözəl mənzilə, bu möhtəşəm panoramaya və bu ideal planlamaya sahib olmaq üçün 070 305 22 22 nömrəsinə əlaqə saxlayın. Təşəkkür edirəm bizi izlədiyiniz üçün.